Konağımız gelir. Cavat Recepov gelir. Alkışlar olsun onun şerefine. Gelsin Nazlı Yar. Nazlı Yar. Cavat Recepov. Kaçma menden uzağa, gözdeyirem yolunu, gel yine bizim bağa.
bilirəm yolunu, həmişə çıxar bizim bağa. Gözəl ifa. Bir mahnınıza Manaf Ağayev oxumuşdu, hansı buydu? Bəli, həmin musiqidir. Amma o mahnının sözləri xoşuma gəlməmişdi. Manaf müəllim gözəl insandır, gözəl müğənnidir. Mən çox amma bu sözlər mənim xoşuma gəlir. Minnətdarım. O mənim özümün yəni fikrimdir, yəqin ki, yəni hər həndə öz fikir ola bilər.